Hərbi hava qüvvələrinin pilotu, balkovnik leytenant Rəşad Atakişevin ölümündən 3 il ötür. Ailəsi, yaxınları, döyüş yoldaşları bu günü onun məzarını ziyarət edərək qeyd ediblər. Qeyd edirlər ki, 2019-cu il iyulun 24-də təlim məşq uçuşları keçirən zaman Rəşad Atakişevin təyyarəsi Xəzər dənizi üzərində qəza yadıb. Onun nəşi ötən il, avqustun 21-də tapılıb. Hərbi hava qüvvələrinin qəlxəvi 2-ci Fəxrəxi küçədə dəfn edilib. Rəşad Atakişev xidmətlərinə görə ölümündən sonra şücaət əyətə görə medal ilə təltif edilib. Onun həyatı gənc pilotlar üçün böyük bir nümunəyə çevrilib. Çünki o çalışdığı illər boyu yalnız vətəninə, xalqına dəyanətlə, əzmlə xidmət etmiş bir zabit olubdu. Və şəhidlərin qanı yerdə qalmır. Onların qanı onların əzizlərində, doğmalarında axır. Və mən də onun övladları da ünsəklərinizlə çalışaraq onun amallarını uca tutub və daima yaşadacaq.